Salam arz edirəm siz əziz və möhtərəm bərnaməni görənlərə və mənim səsimi eşidənlərə. Mən Cəlil Cəliliyəm, Həmbəstəgi İnsanı bərnaməsindən bugün sizi xidmətinizdəyəm. Bugün Təbrizdə havanın alıqlığının modunda danışacaq. Bilirsiniz ki, bir müddətdir yenə Təbrizdə hava çoxlu alıqlı olubdur və arada sırada yenə bəhsdə araya gəlibdir yenə bir müddətdir ki, Ruznamaların bəhsinə təbdil olub ki, aldığı hava hardan gəlir, illətləri nə mənədir, və ya bir raha həlli buralara var deyə yoxdur. Bugün bərnamızda bu moruqda Sina Pedran ilə danışacaq. Sina Pedran bərnamıza xoş gəlibsiniz. Mən də salam arz edirəm, təşəkkür edirəm. Sina Pedran, elə ki dedim ki, geçən həftələrdə Təbrizin aldığı havası yenə də murdu bəhsidir, xəbərlərə gəlibdir filan. İstəyirəm ki, sizin nəzərdə soruşun, murdu dəlilləri nə mədə onun dəlilləri? Bu qədər aldığı hava vardı Təbrizdə və o ətraf şəhərlərdə. İndi ruznamələrdə çoxlu baxısız, hamısı ən orada suxdu mazot, kurahay, acır pəzi, vəsailə nəqliyə ki, bədsuzə edirlər. Və kulli bunları olmanı amili, əsli alıdıcı hava bilirlər. Yəni, havanın Təbrizdə ya ətrafda alıdı olmağını çoxluqla bu amillərini böyüklədiklər və zəd edirlər, mətrəh edirlər. Vəli xoq, bərhal ayrı məsələ də vardır ki, nəzər gəlir ki, çox zəd eləməyiblər, bunları diqqət eləmirlər, ya hətta əgər ruznamələrdə tərh olunmur. Məsələyi susuzluqdır, məsələyi xoşsallıqdır, məsələyi budur ki, dəryacı Urumiyyə quruyub və ya qurur və o cəmbədən bəzdə iqlimi dəyişikliklər başlanıbdır. Kulli o məntəqədə, Azərbaycanda, Azərbaycan şərqidə və qərbidə. Və bunlar da bir böyük bir amillərdirlər ki, alıdıcı həvanı müşəxəsən təhti təsir qərar verirlər. Bir ayrı bir məsələ də vardır, əz cümlə vəzişi batay mövsümüdür ki, onları da mətrəh eləməyibdilər, vəli bir xatırı təğirat cəvi, təğirat iqlimi bu yerlər əsmir. Və yeldə əsməyəndə müşəxəsən alıdəcəliklər, bu zərrat, bu partikillər daha bu havada qalırlar və daha mordi mövcubi məsmumiyyət olurlar. Bunlar bu cəmbələrdir ki, feylən ruznamələrdə və ya məsailə təhqiqdə mətrəh olunubdur ki, əsasən bu cəmbələr vardır. Vəli dediyim kimi, Xud təğirat iqlimi bu məsələdə daha şərti, əsasi tərdir. Ta məsələyi mazot ya suxdu mazoti ya ayrı zatlar. Vəli xob, təbiətən suxdu mazoti ki, özünüz bilirsiniz, çox səmmidir. Bunlar əhəmiyyəti xas vardır ki, bu məsələdə bu gələt diqqət olunur. Bəli, suxdu mazota ki, işarələdiniz. Suxdu mazot nilqahı Təbriz. Arada sırada deyirlər ki, buna qaz vermirlər, qazınla qətirlər filan məcbur olur ki, mazot yandırır. Və mazot yandırında da həm Təbrizi, həm Üsküv şəhərin, Xoşdur şəhəri, İlxıçını və Azər şəhəri tamam alud edir. Bu şəhərdən hamısını alud edir. Tamam bir cəmbəsdədir, bir şəhərdə dərbaqə. Vəli, istəyirəm bu sualı soruşum ki, bu müşkilin mühiti zisk, məsələn, bilək, alıdığı havada bir dənə bəxşəz mühiti zisdir, bəxşəz məsələyi mühiti zisdir. Həm bir məntəqi bir məsələdir, həm də bir cəhani məsələdir. Ayə bulan məntəqi rahəllə vardır, ya yoxdur? Mortel, lütfən, toz verin. Kullən mühiti zist, təğirat iqlimi, təğirat mühiti zist, o çünki mətrəh olunur, bərhə bir dənə fəramantəqiyidir. Yəni, fərz misal, zamanı ki, gəldilər, bunlar səddiləri vurdular İranda, nə tənha vəzdə kişavərziyə o məntəqəni, Azərbaycan ya mənatıqı vəzdə təhti puşişi bu səddiləri təğir verdilər və dəryacı Urumiyyəni qurutdular dər əsl. İndi bərfərsə, misal, təhqiqata baxasız, kulli bəzdə iqlimi Kürdistan, ya zadə ki, deyirlər iqlimi qədər, Şumalı Kürdistan, Şumalı Kürdistanı ərar. Bətor kulli əzləhazı kişavərzi
bir yana halatı kullan viranlığa tabdil olur. Niye? Çünkü su meselesi o mantegelerde hardan gelir? Türkiye'den ve İran'dan gelir. Ve bunlar bu su sertleri vurdukları zaman tamamı o mantegeni bayağı soğukta ki bir yana man-made bu olmalı. Yani adam düzeldi. Bunu ne tür mesela hoşçısallığa tabdil edildi. Bir nevi mesela hoşçısallık ve خود بو عامل اولی که تمام اول کرده خاچهایی که او منطقه ده وارده و شنر توفان شن گلر بیز ای خاطریز دوستا مثلا 30 ایل 20 40 ایل بندان که باق اصلا منطقه ارومیه ده یا آذربایجان غربی ده یا شرقی ده مسئله توفان شن اصلا بیتر بیزات یخویده این ده بو اونل گذشته ده سیز بخواستیز بخشی از به اسلام مسئله محیط زیست آذربایجان ده توفان شن هاردن گلر عراقدن گلر نیه بو مسئله زد اولوب ده جویسیز برای سطح هایی که ایران ده ورولوب ده باعث خوش سالی در شمال کردستان ده بحث ما ده که برحال خود مسئله محیط زیست تنها بزوده ای که بی یرده بی اتفاقی تشور آریلر تحت تاثیر قرار برمیزه Müşkül nəmlədir, mənim nəzərimə və hər hal bunun qabağında gələk o sistem hayi siyasi ki, və hətta bu cür bir məsələ mətrəh olunur indi dərhal hazır. Cümhuri İslami dər əsl, Sudan zad edir, istifadə edir bəraq kontrolü siyasi üçün Şumal Ərak, Şumal Kürdistan, ya dəxaləti siyasi və həmçinin bəsdə Türkiyə. Türkiyə də bu haləti vardır, yəni Sudan, məsələyi Sudan, buhran Sudan, istifade edirlər bir xatirin ki, nüfuz siyasilərini Əraqda ya bizdə o məntəqələrdə daha zəd edirlər, çoxaldırlar. O zaviyyədən, və hər hal bu məsələ bir bəxşi məsələyi cəhanidir və məsələyi siyasi o məntəqədədir və qətən bizdə məsələyi sərmayədarı və təolid sərmayə, təolid bir xatir mənfəət, sud, bir xatir bizdə sud bizdə mafuq, Bunlar özlərinə görə hər zəminədə bunlar danışa bildik və məsələdir. Dər əsbəsdə bu faktor əsası budur. Muntahə mənatib vəxti qədir, bəsdə Cümhur İslami ya Türkiyə ya məntəqəyə məsail siyasi ittifaqən bu məsələni daha çoxsa dedirlər. Mafiya iqtisadı da, bəli. Xub, artıqlar toza verin ki, biləxərə, deyilsin ki, sistemi sərmayədariyə mərbutdur bu müşkili, müəyyidiziz filan. Vələ, Cümhur İslamı da biləxə sərmayədari bir sistemdir. Onunla əlavə, ayrı bir Cümhur İslamın vəziyyəti vardır, vəqa, mafiyayı bir hükumətdir. Bu mafiyayı sistemin təsiri bu təxrib müəyyidizizdə, məsələn, İranda nə cürdür, deyə biləsiniz? Baxın, mafiyayı iqtisadı ki, deyirik, bir mordunu söhbətini dedim, sədsazi və cilogiri az abhayı və istilə rütxanəhayı, məsələn, dedicilər ya rütxanəhayı fərqi ki, gəlir, tökülür, gedir tərəfi Ərağa, ya gəlir və istilə dəryatçı yorumiyyə. Bu sədsazıları ki, oldu, dər əs bir cəmbəsi, Adını qoydular və istə məsələyi müqabilə və əmpriyalizm və Amerika, müqabilə və Amerika bu qədərin zəddarıdır. Vəli dər əsb istə sud, mənfəət o mafiya iqtisadi ki, bu sudan istirdi və istə bərq torlu deyilir. Ya ayrı şəkildə və istə özlərinə mənfəət pul qazanırlar. Gətib də orada minlər də səddidir, bilmirəm, çahay əmirdir. Bu qarır qurdular oraya və məntəqəni kullan və istə dağıtdılar. O zaviyyədən, bəli, sistemi və istə mafiyayı iqtisadi ora nə tənhə bir dənə projeyi tulani müddət qoya bilmir. Çünki bu gündən sabahatçan bunların bərnamələri təğir tapır. Bunlar fəqət onu axtarlar ki, 5 günlük və istədə proje qoyarlar, oradan nəflərini apararlar. Çünki sabah bəlli deyək ki, bu qruhi mafiyayı gedəcək, ayrı qruhi mafiyayı iqtisadi onların və istədə caygüzünü olacaq. O zaviyyədən heç günə proje aiddir az müddət, tulani müddət və bəraq təcrid mühitə, sotav zistə, o məntəqə nətənə bulan bərnamələrində olmayıbdır. Qətən bəsdə heç günə bərnamələrdə yoxdur ona. Bu dər səhət İran, dər səhət məntəqə Azərbaycan daha
bu gözəl görsənir və də səthi İranda ki, bilirsiniz, nə qədər ayrı müşkilat vardı Sistanı, Bəlçistanda, Əhvazda, məsələyi bəstə riz gerdilər, bəstə tufan hayı şen olayı, xodu Tehranda, Kəlan şəhərlərdə nə qədər alıcı hava vardı və bunlar ki, özlərinə görə bir ayrı bəhslərdir. Nəcə bunun qabağını tutmaq olar? Mənim nəzərimə çox sadə şəkildə təhqiqat elmi göstərir ki, bizim در حال حاضر به جای اینکه برفرض مثال کشاورزی که سوی آرادان اپارر و سوی به استاد زده دید بو کشاورزی به استاد معقول ایران ده یخته کتیل دیونی خوزستان ده زده دیده که به لحاظ سو و زد سو جله بی آلم سو تکست زوره تا بیدنه برفرض دیور ده عمله جله به جای اینکه دیونیم به استاد مکانی شمال ده زد ده به استاد şimal məntəqələrində su çoxdur və abiyarı çoxdur, ya bərfəz barancadılar, mənatıq barancadılar. Oralarda zədələ götürülə Xuzistanda düyə əkildir. Azərbaycanda haqəzə və istə gəllə bir sərə əməliyyatı kişavərz edilir ki, fəqət bir xatırı və istə mənafi özləri və heç günə və istə dər tulani müqtət bunlar eləyə bilmirlər, bazsazı edəyələk ya dubarə və istə təzid edəyələk. Mühümtərin bir istəzat budur ki, çək bu dövlət, çəhər dövlət, çəhər şəkildə ki, vardə projəyi ki, bir istəzat, dər ayəndə gələk bunları təyin edir, projəyi elmi, projəyi ki, bir istəzat qabili təsirdilər, əz ləhazı enerji, əz ləhazı kişavərzi tulani müddət və kişavərzi ki, məğuldir. Nə kişavərzi ki, bər əsas sud-ı sərmayə bəstə təmin olubdur. Bəlkə bir kişavərzi ki, o məntəqədə qabili husuldur və çox az tərin bəstələ zərər bir məntəqə və mühiti zist ilə qabili təmindir. Dər rabitə və məsailə suxdi, suxdayı fosili gələ aradan gedə, təbiətən ələn enerji təzrid pəzir xorşidi ya fərz misal, maşinhay elektriki, bunlar gələk bir istə İranda mətrəq olunan və əz cümlə bir istə enerjihay ki, qabili husuldurlar. Siz dubarə bərgəşt olunan bir istə və suxdayı fosilidə dər əsr istə bu qələttərin şiklə bərnamirizi o məntəqədədir. Bəli, söhbətimizi Təbrizdən başladı. Təbrizdə bəhslər də vardır ki, məsələn, hətta otobus şəhri də bəndazı kafi yoxdur ki, vəsail nəqliyi ümumi ki, xalq istifadə edə. Çoxlu maşınlardan, köhnə maşınlardan ki, qazoil yandırırlar, ya məsələn, tüsü verilə şəhərdə doldururlar, oradan istifadə olunur. Bu bəhslər də vardır. Vaqan, İndi Təbrizdə mesela bəhslər ki, mən mesela dümbəl eləmişəm, dəqiqən budur ki, bir seri mesela əsası fikirlər dər rabitə və xud şəhərsazı, əsələn o tərh şəhərsazı ki, Təbrizdə vardı, kamilən qələtdir. Vurudu mesela maşınlar şəhərə qələtdir. Mütvəccə olsunuz, yəni tamamı bunlar bərrəsdə gələndə görürsünüz ki, yəni tamamı bu cüz'iyyat, birini ki, açırıq, o bisləyə də gələk təhdi nəzərdə alaq, məddi nəzərdə alaq və gələk sırfən bu olar ki, mazot yanmasın, qaz yandıracaqlar. Qaz yanmasın, ayrı vəsali nəqliyə tüstüsünü verəcək millətin burnuna. Bunları müşəxxəsdir ki, bir dənə sistemi siyasi, iqtisadi istəyir ki, millətin mənfəətini nəzərdə alaq, nə sırfən öz ciblərini nəzərdə alaq. Bu, müşkülə əsasıdır ki, feylən Təbrizdə və baqi İranda hər gün biz şahidiyik. Dərbaqa müşkülə əsası o adamlar ki, camanı idarə edilir də. Dəqiqən, hükumət-i İslamı, Cumhur-i İslamı və Cumhur-i İslamı ki, əsası, dedim ki, sərmayədarə nədir? Onlar da cənədir, fəqət öz mənfəətlərinə sərmayədarlığa, məntəqənin sərmayədarlığının mənfəətinə işlidir, ayrı bir Ayrı bir hədəfləri yoxdur və o nəzərdən mən bəyət bilirəm, bəyət görürəm ki, yəni əgər bir cümrüşə mühiti zisti İranda, Təbrizdə və bəxusus Təbrizdə mənə nəzərəmə və Azərbaycanda ki, vaqən zadı vardı, yeri vardı, bu mərhələdə cəbanlar, millət və məsaili mühiti zistini bu unvanı bilən məsələyə cümrüşü gələk nəzərdə alalar və o şəkildə və istə bərrəstiq edirlər. Qudrət ayı və istədə iqtisadi hakim o məntəqəni
zir zərb qərar verirlər, təhdid fişar qərar verirlər ki, bir belə bir istə sırfən öz mənfəətlərinin dalıcı olmayalar və gedələ millətin bir istə təmbiyyətən edilim kimi çətindir. Bəli, programımıza son çatırıq Sinan Pedram. Bu bilirəm ki, ayrı bir fürsətlərdə bu morudda çoxu danışa bilək. Məmnun, mersi. Çox məmnun ki, bərnamızda şirkət elədiniz. Möhtərəm bərnamını görənlərdən xoşdum budur ki, bərnamının morudunda öz nəzaratınızı bizimlə arada qoyun. Aşağıda gördüyünüz aplikasiyonların tərəqi ilə, WhatsApp tərəqi ilə, Telegram tərəqi ilə ya Instagram tərəqi ilə bizimlə təmas olun. Sizin hamınıza xoşlu gecə gündüz arzulayıram. Xoşça qalasınız.